Salam əziz izləyicilər, mən şairə İsmirə Günəş Milli Cəbhə Partiyasında Şəhid Ailələri və Qazilərlə İş Şöbəsinin müdiri. Bugün biz Lənkəranın Vilvan kəndində qonağıq. Qəhrəman şəhidlərimizdən aprel döyüşlərinin igidi, qəhrəmanı. Əslində, aprel döyüşlərinin başlamasına çox az, bir neçə gün qalmış şəhadətə qovuşan Qalib Zülfüqarının ailəsində qonağıq. Qəhrəman şəhidimiz bir neçə kitabında yer alıb. Atası Layim Əmir hərbiçi olub. Qalib gözünü hərbiçi ailəsində dünyaya açıb və hərbiyə olan sevgisi, vətənpərvərlik duyğusu, onun vətən eşqi, vətən sevgisi də məhz ailədən gəlir. Atası kimi hərbiçi olmağı qarşısına məqsəd qoyan Qalibimiz də hərbiçi olmağa qərara verir. Gənc zabitlərimizdən birinə çevrilir. Lakin hərbi vəzifəsini yerinə yetirərkən məfur düşmənlərin gülləsinə tuş gəlir və şəhadət zirvəsinə ucalır. Qəhrəman şəhidimiz subay idi. Allah təmi şəhidlərimiz rəhmət eləsin. Nə demək olar, o mövzuda şəhid atasıyla danışmaq çətindir. Sonda onu da qeyd edeyim ki, Razi Nurullayevin də sizə salamını çatdırıram. Millət vəkilimiz Razi Nurullayev də hər zaman şəhid ailələrinin yanındadır. Onlardan qayğı diqqətini əsir eləmir. Sədrimizə, rəhbərimizə də buna görə təşəkkürümüzü bildiririk. Çox sağ olsun, Allah razı olsun.